Selam aziz şagirdler. Bugünkü dersimiz 5. sınıf dersliğinden Unit 9 Famous People Lesson 2 at the Library. Bölme 9 Meşhur insanlar. Ders 2 Kitapxanada. Exercise 1 Pre-reading task. Tapşırıq 1 ön oxuma tapşırığı. Do you have a library in your house at school? Sizin evinizdə bir kitabxana var? Məktəbinizdə bir kitabxana var? How many books do you have in your home? School library. Sizin evinizdə kitablar var? Nə qədər kitab var? Sizin məktəb kitabxanınızda nə qədər kitab var? Exercise 2. Look at the picture and answer the question. Şəklə baxın və sualları cavablandırın. What do you see in the picture? Şəkildə nə görürsünüz? Cavab olaraq yaza bilərsiniz. I see a lot of books. A boy and a cat in the picture. Who do you see in the room? Otaqda nə görürsünüz? I see, kimi görürsünüz? I see a boy in the room. Otaqda bir oğlan görürəm. Is it a home library? Bu ev kitabxanasıdır. Bir ev kitabxanasıdır. Yes, it is a home library. Çünki burada kitablar var. Bəli, bu ev kitabxanasıdır. Kitabxana deyil. Where are the books? Kitablar haradadır? The books are in the bookshelf. Deməli kitablar kitab rəfindədir. What's the boy doing? Oğlan nə edir? The boy is reading the book. Oğlan kitab oxuyur. Exercise 3. Match the words with their definition. Deməli, sözləri açıqlamalarıyla uyğunlaşdırın. Famous, məşhur, library, kitabxana, bookshelf, kitab rəfi, favorite, sevimli, home library, ev kitabxanası. You have your books there. Sizin kitablar oradadır. Everybody knows, hər kəs bilir, a building where books are. Yəni, kitabların olduğu bina. The place for books. Kitablar üçün yer. Enjoy and love it. Əylənmək və onu sevmək. Onunla əylənmək və onu sevmək. Famous, everybody knows. Yəni, məşhur, hər kəs tərəfindən bilinən. Library, kitabxana. A building where books are. Haradakı kitablar var, o bina. Bookshelf, the place for books. Kitablar üçün yer. Kitab rəfi. Favorite, sevimli, enjoy and love it. Əylənmək və onu sevmək. Home library, you have your books there. Sizin kitablarınızın olduğu yer. Exercise 4, group work. Read the passage and choose the best title. Teksti oxuyun və ən yaxşı başlığı seçin. My name is Elmir. Mənim adım Elmirdir. I like reading books. Mən kitab oxumağı xoşlayıram. I often go to the school library. Mən tez-tez məktəb kitabxanasına gedirəm. This is the picture of my school library. Bu, mənim məktəb kitabxanamın şəklidir. My friends and I like books. Mənim dostlarım və mən kitabları sevirik, xoşlayırıq. There are bookshelves there. Orada kitab rəfləri var. I have many books in my home library too. Həmçinin mənim ev kitabxanımda da çoxlu kitab var. My favorite books are Oliver Twist by Charles Dickens and Stories by Zahid Xəlil. Mənim sevimli kitablarım Oliver Twist, Charles Dickens'ın Oliver Twist və Zahid Xəlilin hekayələr kitablarıdır. Burada baxırıq. My favorite day, mənim sevimli günüm. The library in my school, məktəbdəki kitabxanam. My friend, mənim dostlarım. Deməli, burada oxuyuruq. Elmir özü haqqında danışır, kitabları və dostları haqqında danışır. Ən əsası burada məktəb kitabxanasından danışır. Və orada ev kitabxanasını da qeyd edir. Burada the library in my school yaza bilərik. Mənim məktəbimdəki kitabxana deyə yaza bilərik.
Exercise 5. Answer the question about the text. Metin hakkında verilen sualları cevaplandırın. What do you see in the pictures? Picture. Şekilde ne görürsünüz? I see a school library in the picture. Şekilde mektep kitapxanası görürüm. Where are the boys in the picture? Şekilde oğlanlar haradadırlar? One boy is sitting on the chair and another is looking a book. Yani bir oğlan stulda oturup kitap okuyor. Onu da qeyd eləyə bilərsiniz. He is reading book. Digəri isə kitap axtarır. Next question. What are the boys doing in the library? Bunu cavabladıq həmçinin. Yəni onlar kitabxanada, oğlanlar kitabxanada nə edirlər? The boys is reading the book. Kitab oxuyurlar. Where are the bookshelves? Deməli, kitab rəfləri haradadır? The bookshelves are in the... Burada cavab olaraq yaza bilərik ki, in the... School library. Məktəb kitabxanasındadır kitab rəfləri. Bir növ. Veya the bookshelves are near the wall. Divarın yanındadır. Bu şəkildə də cavablar verə bilərik. How often do you go to the library? Siz, yəni nə qədər tezliklə kitabxanaya gedirsiniz? Bunu özünüz cavablandıra bilərsiniz. Why do you go to the library? Kitabxanaya nə üçün gedirsiniz? Do you have a home library? Sizin evde, bir ev kitapxanınız var, yani sizin evinizde, yani rəflərdə bir kitaplar olan bölmeniz var. Bu şekilde bu suallara cevap verə bilərsiniz. Exercise 6. Practice a dialogue with your partner. Partnerinizlə diyaloglar məşq edin. Babek, hello Esmer, where are you going? Salam Esmer, hara gedirsən? Hi Babek, I am going to the library. Salam Babek, mən kitabxanaya gedirəm. Really, what book do you want to read there? Həqiqətən, sən orada hansı kitab oxumağı istəyirsən? David Copperfield by Charles Dickens. Charles Dickinson, David Copperfield'i. Yes Babek, bəli Babek, it is very interesting book. Bəli. O, çox maraqlı bir kitabdır. I know, I have that book in my home library. Mən bilirəm, mənim ev kitabxanamda bu kitab var. Really, can I have it for a few days? Həqiqətən, mən onu bir neçə günlüyünə götürə bilərəm. Sure, why not? Əlbəttə, niyə olmasın? Thank you very much, Babek. Çox təşəkkür edirəm, Babek. You are welcome, Esmer. Xoşdur, Əsmər. Exercise 7. Write a short paragraph about home, a school library. Use the words library, favorite, interesting, bookshelf, home library. Yəni, ev və ya məktəb kitabxanınız haqqında qısa mətin yazın. Aşağı bu sözləri istifadə edin. Kitabxana, sevimli, maraqlı, kitab rəfi, ev kitabxanası. Dərsimiz burada bitir. Gəlin dərsdə görüşmək ümidi ilə dərslərinizdə uğurlar. Abunə olmağı unutmayın. Sağ olun.